Xaçmaz şəhər sakini 1961-ci il təvəllüdlü Mahfizə Şirinbalayevanın üzərində xəsarət izləri olan meydinin yaşadığı fərdi yaşayış evində aşkar edilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. İstintaq əməliyyat tədbirləri nəticəsində 1985-ci il təvəllüdlü Şahin Əhmədovun aralarında yaranmış mübahisə zamanı tanışı Mahfizə Şirinbalayevanı bıçaqla xəsarətlər yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Xaçmaz rayon prokurorluğunda cinayət işi başlanıb, Şahin Əhmədov təqsirləndirilən şəxs qismində cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.